Çinin hərbi diplomatiyaya həsr olunan ən böyük tədbiri Pekin Sianshan forumu başlayıb. Ölkənin ikinci yüksək rütbəli hərbi məmuru və Mərkəzi Hərbi Şurasının sədri mavini Can Yosya əsas nitqlə çıxış edib. Can dünyada münaqişələri qızışdıran bəzi ölkələri tənqid edib. Qeyd edib ki, həmin ölkələr regional münaqişələri həll edərkən həmişə ədalətsiz olaraq bir tərəfi dəstəkləyirlər. Lakin vəziyyəti daha da mürəkkəbləşdirir və həllini çətinləşdirirlər. O, Çin hökumətinin Tayvan məsələsindəki mövqeyini yenidən ifadə edərək qeyd edib ki, kim hər hansı formada Tayvanı Çindən ayırmağa çalışsa, Çin və onun ordusu buna heç vaxt icazə verməyəcək. Gərginliyin qəsdən artırılmasına və qarşı durmanın şişirdilməsinə qarşı ayıq-sayıq olmalı və strateji səhv hesablamalara yol verməməliyik. İndi bizim üçün prioritet regional qaynar nöqtələrin böyüməsinin və nəzarətdən çıxmasının qarşısını almalıdır. Tayvan məsələsi Çinin maraqlarının əsasını təşkil edir. Vahid Çin prinsipi beynəlxalq ictimaiyyətin universal konsensusudur. Kim hər hansı formada Tayvanı Çindən ayırmağa çalışsa, Çin və onun ordusu buna heç vaxt icazə verməyəcək və onlara qarşı mülayim davranmayacaq. Biz obyektiv və ədalətli mövqeyd tuturuq və Ukrayna böhranının siyasi həllini dəstəkləyirik. Biz İsrail-Fələstin münaqişəsindəki tərəfləri dərhal atəşkəsə, zorakılığı dayandırmağa və sülh danışıqlarını tez bir zamanda bərpa etməyə çağırırıq. Biz xarici ordularla əlaqələri qarşılıqlı etimad əsasında inkişaf etdirmək istəyirik.